Reala baxırsınız, Tbilisi prospektində yerləşən yataqxanada keçmiş məcburi köçkünlərin yerləşdiyi yataqxanada yanğın hadisəsi baş verib. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları buradadılar, iş aparırlar. Qeyd eləyək ki, yanğın söndürülüb və onu da qeyd eləyək ki, yanğına səbəb binanın yuxarı mərtəbəsində, sonuncu mərtəbəsində qanunsuz tikilidir, hansı ki orada əlavə mərtəbə ucaldılıb, həmin mərtəbədə baş verib yanğın. Təxmini Fövqəladə Hallar Nazirliyinin əməkdaşından aldığımız məlumata görə yanğın 200 kvadrat sahəni əhatə edib. Yanğınla bağlı ətraflı məlumatı irəliyən saatlarda sizə verəcəyik. Hələlik.